kanala abunə olmağı və bildirişləri açmağı unutma. Aha, dalboyablarla davam eləyirik. Deməli, orta əsrlərə, Yunanlara qarşı orta əsrlər. Yaxşı, yaxşı, yaxşı. Bir dənə bundan, bir dənə bundan. Yenə heç baxmadım nə qədər pulumuz var. Kral. Kral yox, o xatan lazımdır. Kral hələ işlətməyə şey yoxdur. Axot yoxdur. Davay, getdiniz. Döyüşə, görək nə olur. Vay bilə, o arxadakı balistalardan heç xoşum gəlmir. Oy bülə. Oy bülə. Heç xoşuma gəlmir, dedim sizə. Biz sizlə qaraq. El eləməyik. Bir dənə bundan qoyaq. İki dənə bundan qoyaq. Belə eləyək. Bir dənə bundan qoyaq. Bir dənə mahnı oxuyan qoyaq. Üç dənə daha doğrusu. Dalıncaq da ox atan qoyaq. İki dənə. Davay. İndi o yekələr atacaq. Qutaracaq. Ümid eləm o cəngavərə dəyməyəcək, hə zor. Daha bilmirəm nə dərəcə zor. Bilə, ikinci dəfə balistalar... Dalbayabsız siz? Yox, yox, heç yaxşı olmadı. Kral, bundan, iki dənə bundan. Bir dənə bundan, bir dənə bundan. Bir də bunlardan. Davay, getdiniz. Davay. Kralı öldürsəz şo da yəni. Of, kral babat dalaşar öz aramızda. Kral getdi bax, kral getdi bax. Yo, yaxşı qutardı. Davay, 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 davay. Doldurmamış gülləni. Getdi bax kral. Bülə, can sağaldanlar getdi. Nəysə, babad. Tak, burada nə var? Ona dana başlar var burada. Kral, iki dənə sağaldan. Kralın bir dənə zəngavəri, bir dənə, bir dənə, iki dənə yox. Bir dənə zəngavəri kralın. Bir də döyüşçülər. Davay, qırğın bülə. Vav, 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 yaxşı, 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 kralın ayağının altına yıxılmayın belə təcili. Gördünüz? Ay, ay, vav, vav, kralın götünə nizələ soxmaqla deyil, bilər. Yaxşı, ay, yaxşı, vav, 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 kralı təhlədilər, kralı təhlədilər, sən öl, uduzduq. Yaxşı, cəngavər yaxşı seçim deyildi. İndi belə eləyək. Davay da öldür onları. Davay bləs, uy s***. Dur bələ, dur ayağa bələ. Öldü, sən öl öldü. Bir-birini sağaldırlar. Bu nədir? Ay Allah. Dostunu sevgili satanda. Tutanlar tutdu temanı. Ay bəy, albaya bu oyunda. Aha. İndi nədir? Aha, vikinglərlə. Vikinglər, uy bülə. Zevs. Sən öl Zevs çağırmaq olur. Bu nədir? Daha bilmirəm. Atdım ya hamısından. Zevsə bax, sən öl Zevs. Zevslə özümüz oynayaq da hazır. Davay. Davay, davay. Zevs qədər güclü belə yoxdur bu oyunda. Daha içi bizimki qarışıq. Davay belə, götündən bir şapalaq. Hala. Tak, sonra pulumuz nə qədən var? Zevs 2 dənə, yox, 1 dənə, 1 dənə, 1 dənə, 1 dənə, Zevs 1 dənə bəsdir. Davay, ilan atan da o da, ona bax. Davay, ə, bilət, mən Zevslə özüm oynayıram.
O güclü vikinglarda fikir verin. Məsələn başında heyvan papağı zadı var. Davay götünlən götünlən götün. Zevs bula Yunan mifologiyasına qarşı Skandinav mifologiyası. Ələsində Skandinav bula. Skandinav mifologiyası görməmiş hələ ki, düzün desəm. Ölmürlər, sən öl ölmürlər. Öl hə. Öl amık. Qırıl bula. Ölmədin sən hələ? Ölmədin sən öl. İlan gəldi axır ki. Of, of, of qoydum, of qoydum. Bu nədir? Mən bir sizinlə hiss edirəm. Hiss edirəm ki, bura 2 dənə balista qoysaq bunları ha belə. İstədiyim kimi ha, dondu əskərlər. Amıqı gördüz. Getdi. Davay. İndi uzaqdan uzağa kim kimi öldürəcək, hə? Of, of, hop, pox oldular. Davay, 2 dənə. Dondu sıq. Oxun istiqamətinə baxın siz bir dənə. Yazıq yaxşı qutardı. Balistalardan nə? Gəmi? Hə, gəmi desən də 100% balista lazımdır bizə. Zevs lazımdır bir dənə də. 5 dənə də bunlardan. Davay. Əhatə eləyim bilə. Gəmilər tullanır, sən öl. Zevs-ə bax bilə, Zevs tək. Arvat kim gəlirlər. Mıxını o izlədə çək. Qucaqlamağa gəlirlər. Şaxta baba, şaxta baba. Vəsio. Oh, bir dənə missiyanı qutardıq. İkinci missiyayı keçir onda. Aha, burada hamısını seçə bilirik. Üjə burada hamısını seçə bilirik. Ha, indi kimə qarşı qırışırıq? Ağacın üstündən tullanarlar da yəqin ki bunlar. Ox atanlar aradaydı bizdə. Ha, bunlar qəşə şeydi bayaq gördük. Ox atanlar lazımdır bizə ondan əlavə. Bu nədir? Bu nədir? Samuray, babad. Davay. Yaxşı getdi, hələ ki yaxşı getdi deyən. Ola, ona bax, ilanlara bax, ilanları sevdim. Huuu, götünə raket qoşduşdu. O səslər vabşə teymə. Neçə yaşım var, çıxartdığım səslərə bax. Valkiriya yaxşı şeydir. Samuraylar da qəşən şeydir. Dayan. Bax, bunlar vabşə mükəmməl şeydir, ilan atanlar, davay. Valkiriyalara baxın, vabşə, temadlar. Vəsio, nagetsi oldular ikisi də. Gözü görə. At görüm ilanlardan, atın. Nəysə, təmizlədik, təmizlə. Gedək görə belə nə olur. Oba, gördünüz onu. Davay, əhatə elin onları, əhatə elin öldürün. Ay, sal, az qalb. Davay. Sevirəm siz, vikinglər, davay. Bir-birinizi öldürməyin bircə. Ay, sal, bu missiyada belə getdi. Növbəti missiya. Aha, amıqlar gizlənib ora. Yaxş.
Yaxşı, Renesans dövrü. Pay, piratlar. A, piratlar yəni bu arada təzədir də, yəni bilirsiniz. Bunları belə eləyək. Denən hə. Pirat. Oy, lazım deyil ondan. Firework Archer. Bunlar lazımdır ki, uçsunlar onları. Bunlar lazımdır. Bir dənə ninci ataq görək nə olur. Samuraylardan ataq nə olur. Əjdaha. Hohoho, sən öl əjdaha. Meymun kralı. Bu nədir? Xvatça. Yaxşı, görək nədir o? Xvatça. Kayıp bir şey daha öz aramızdır. Davay, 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 uçurdun onları, uçurdun, uçurdun. Ay, ay. Buna bak, uy böyle. Davay, bir tane bu monk. Hamısını saxlayırdı da bunların deməli. Of, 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 of. Kim qaldı? Vəssalam. Of, gəlir. Aha. Şəhər. Tak, elə bu. Elə bu. Mənə bu samuraylar ləzzət elədi əslində. Bilə, özümüzün külərcə öldürdü mi? Əjdaha görək nədir, əjdaha. Ümid eləm, alov vurur. Yəni də. Davay, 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 nuggets, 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 nuggets. Ha, o, ha, o, işte sizin səslər. Ha, o. 300. Elə nə oldu? Get-gedə azaldı siz. Nədir onlar? Ay, blə, bamıqlar eləmə. Bunlar inansız mən dəyməsəm, belə özləri diriyib öləcəklər axırda. Nə va? Düşürlər, ey, bir-bir görürsünüz. Nə va, nə va, bir də düşdü, bax, qıraqdan, nə va, nə va, getdi, bax. Getdi, bax, getdi, bax. Getdi, bax. Gürsünüz. Amıqlar, bir-birinizə yox, bir-birinizə yox, bunu. Bunları ba, bunları. Ay, sol, davay. Aha! Bura 2 dənə top atmaq lazımdır. 2 dənə top babat olar. Eşdiz onu. Tak, viking, miking, yox. Samuraylar lazımdır bizə. Davay. Ümid edirəm, istədiyim alınacaq. Alınmadı. Neysə. Davay, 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 davay. O, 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 o. Onların öz seyirbazları özlərini də məhv elədi. Vav. Və bu epik idi. Əsl preview şəkildir, baba, belə. Əsəbi samuraylar seyirbaza qarşı. Bunlar... Vəssalam, elə bu. Məzələnirlər ya məndən. Tak, kim haradadır? Nəsə çoxlu xırtıq-xırtıq səslər eşitdim, amma bilmədim kim harada. Elə bu. Yo, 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 məncə orada nəsə pox var. Mən bilmədiyim nəsə pox var. Mən bilmədiyim nəsə pox var. Dedim də siz ona baxın, ona baxın, ona baxın, onlara baxın siz. Hər yerdən, hər yerdən. Uçdu götündə fişəklə uçdu. Adı kəndlilər imiş, elə belə şeydir.
O Alan. O düz başından getdi. Au au. Yılan uçdu. Eşitdiniz arxa fonda blə sözünü eşitdim o blə. Всё, утдук, зор. Давай, гетти. 3 мушкетёр, бля. Давай, уцурт онлар. Ай, саба, бэле уцуртма шейлер яхшыды. Давай, мушкетёрлар, давай! О, бойда, 3 мушкетёрды нэды? Киноды нэды, мультик? Мультик-то я ухмамшам. Нэ китабын ухмамшам, нэ мультик-на бағамшам, нэ киносына бағам. Йо, мультик-на бағамшам. Йо, хошма гэлмады, алынмады. Бізе чок аз пул вериблер бу ойында. Çox az. Ona görə də biz birsiz nə ayırıq? Yox, bu lazım deyil. Of, 1-2. Bu nədir? Of, bu lazım deyil o. Samuraylardan döşürük, davay. Hoba, tullandılar. Vəsəl, samuraylar işini gördü. Bir, ikisi də öldü. Bundan həpsi ölür. Heh, heh. Öldü, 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 öldü. Yox, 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 yox. Nəyisə səhv eləyirik yenə. Nəyisə səhv eləyirik. Bir dənə bunu qoyaq. Ya da yox, ya da yox, ya da yox. Ya da yox. Meymun krala pulumuz çatmır. Bu nədir? Yaxşı, bir dənə bundan qoyaq. Da Vinci tankı. Blə. Davay, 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 öldülər o birisilər. Bütün ümid sənədir, davay, davay. 2-1 orada dalaşdılar, təhlil, oy bilə, nəbsi öldü, hə? Vəy, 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 atın axtırmağını gördünüz siz. Hı-hı, 4200 və öz üstünə tullanan berserker, yaxşı. Deməli, onda bir dən bundan qoyaq. Dinən ondan qoyaq. Dinən, hə. Meymun kralı nədir bilmirəm, amma qoyaq yenədir. Və samuraylardan qoyaq. İndi tullandılar, bağımsa. Ay, sal, davay, davay, meymun kralı da tullandıraq. Ay, sən o çox alır meymun kralı. Ona bax, ona bax, ona bax, ona bax, çox aldı. Çox alır, bir-birinə kömək eləyir. Zordu ki meymun kralı. Davay, davay, davay. İndi hamısını görüşək, döyüşə biləcək hamısına qarşı. Təbii ki, döyüşdü. Huyo! Davay, döy onu öldür, bir dənə az qaldı. Davay, davay, davay. Of! Gördünüz sonuncu zərbəni. Amma öz də öldü, daha pasledi moment. Hə, uduzduq! Nətər? Hayda, yaxşı gedirdi hər şey. Onda biz siz nə arayaq? O, zovda. Ondan qoyaq bir dənə. Bilmirəm, niyə, amma meymun kralı ləzzət elə daha belə çox almağı. Biz isə belə qaçaq. Davay, davay, döyüş, utduq. Af, təbii ki, çünki atdığını mən oynadım, başa düşsünüz, ona görə də utduq. Belə, yenə bu. Pox oldu. Davay, qalxmamış vur birini və salam. Daq. Nədir bunlar? Oy, bilə, zəhləm gedir bunlardan. Yaxş. Bunlara qarşı zirəhli bir şey lazımdır qabağa qoymaq. Və uzaqdan öldürsün. Bax, biz siz nə qarab? Bunlardan belə eləyək. Belə bir şey eləyək. Ona görə də, ona görə də, ona görə də vikinglərin buzlu şeyindən ataq. Buzlu şeyindən nədir? Bildiniz özünüz yəqin. Da Vinci tankı, uy bilə. Bilmirəm ta rəssamlar nə poxa yarayır, amma rəssam da qoydum ora. Of, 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 of.
Da Vinci tankı de, tank de amık. Yoxsa indiki tanklar, içindəkinə baxım. İçindəki də Da Vinci, ona baxın. Da Vinci'nin özü içində. Bir dənə qaldı, 2 dənə, 1 dənə. Vəssalam. Da Vinci tankı çox babat temadır. İçindəki də Da Vinci'nin özüdür.